savaş açılar. Değerli izleyiciler, Space TV'nin daimi izleyicileri. Gelin de bu vaxt geldisə, bu dağa geldisə, Volqar aksından sonra girmişəm o havaya. İçimiz veyli çıqağaç, efirdədir də, efirdədir, efirdədir. Bir daha akşamımız xeyir olsun değerli dostlar. Bilmem de musiqiçilər bir balaca. Ritim biraz gec geldi, fikir başqa yerdir yaxın. Ebi yok. Dediler səs çox, ebi yok. Demediler ki ritim sürətlidir, səsi dediler çox. Yaxşı musiqi ilə başlamışı. Ha ha. Bəli, biz canlıdayıq. Akşamınız xeyir olsun değerli tamaşaçılar. Məzid buyur Zəhmət. Mən də herkesi salamlayıram. Herkesin akşamı xeyir olsun. Bu günlərim həm maraqlı bir mövzumuz var, həm maraqlı və gözəl bir qonağımız var. İnanıram ki bugün maraqlı söhbətlər olacaq. Bugün oyunca deyib güləcəyik. Mən bugün qonağı əlindən tutub səhniyə dəvət edəcəm. Onun açıqlamasını sonra deyəcəm. Yox, sən olsa momenti axtarsa kimisə əlindən tutub götürəcəm. Bugün 23 noyabr bizim Respublikanın ve yaradıcı aləmin önemli günlerindendir. Belə önemli deyəndə yani bizim dahi sənətkarımız, bəstəkarımız Üzeyir Hacıbəylinin anım günüdür ve Leyla Bədərbəylinin de anım günüdür. Dünən yadımdan çıxdı qeyd eləyəm, ama çox istəyirdim qeyd eləyəm ki, dünən isə 22 noyabr deməli ədliyyə işlənin peşə bayramı günüydü. Mənim dostlarım var, harada ki ədliyyədə çalışırlar, hamısını salamlayıram. Təbrik eləm hər birini. Əsasən mənim bir dostum var, sinif yoldaşım İbrahim qardaşımızı. Təbrik eləm hər birinizi. Təbrik və mövzunu Məcid, mövzumuz isə belədir, əziz tamaşaçılar. Yalnız və yalnız WhatsApp-a yazırsınız, nömrəni indi görürsünüz ekranda. Mövzumuz belədir. Hansı ev əşyası, ev əşyası olsaydınız özünüzü hansı evdə hansı əşya kimi görərdiniz? Özünüzü hansı ev əşyasına bənzədirsiniz? Sən nəyə bənzədirsiniz? Mən özümü yox, amma mən ülvünü bilsən nəyə bənzədirəm? O, müasir telefondur, amma işləmir, bir dənə kalkulator işləyir, bir də WhatsApp-a səs gəlir 2x-lə. Onda 1 olmur, 1.5 da olmur. Ancaq 2x-dir və salam. Bax görsən, deyirəm, dəymiyim. Pis dedim sənə, yaxşı müasir telefon sənə. Yaxşı, sən nəyə bənzədirsən? Aşsız sənə, yox, deyək. Ya, axsaqqal mənim sənə bənzədirəm. O vaxt televizorlar var idi. Knopkası işləmirdi. Knopkası əllə çövürməli. Təpəsi də bura. Ay, sən gedirdim. Hələ vaxt olur ki, kəlbətini tapa bilmərdim. Bax, bu kəlbətini tapılmayan variantıdır. Bəs mən hansı ev əşyası olardım sənin fikrincə? Ayağa dursan deyərdim. Blender. Blender yaxşıdır, hə, blender. Nə var? Üyüdür. Üyüdür. Qabağına nə qoysan yer, sadəcə indi işləmir. Ne işləmir? Diyata da sınaqda. Amma doğrudan çox arıqlamışam. Çox, çox, 130 qram. 4 kilo. 4 kilo? Doğrudan düşsən. Görmürsən, buna bax. Nə gözə? Nə gözə? Gördün? Adam nə qədər çox olsa, ondan belə qram-qram getəndir, görünür axı ona. O arıqlayanda sonra görünmür. İndi nə qədər bazarsan, fəxr elə oynar. Və qonağımızı, Ramil. Qonağımızı yox, mən musiqçilərini təqdim eləmək istəyirəm. Dünən mənə dedilər ki, yaman yaxşı təqdim. Ver görüm onu. Mikrofonu verir. Ver görüm onu mikrofonu. Qoy görüm nə yox olar. Hez, buyur. Gözəl musiqçilərimiz, ya Allahımız bir yerdə getdik. Ve bu gün əziz dostlar, bu məclisdə gözəl ifaçılarımız uğur ansamblidir. Tarda İslam qardaş, gitarada Şahin, Elgün Karmonda, Murat Nagarada ve adası Ramil Zindiratında vədi rəhbərimiz Əlman qardaş. Xüsusi olaraq Təranə Əfradaş. Tar
olsun, o kadar darıxıb. Getdi deyən buraya. Hə, buyur, buyur Ramin, qonağımızı indi. Hə, qonağımızı, deməli bizim bir gözəl bir aktrisamız var, Məcid. Özdə, sən o aktrisa barədə daha çox danışacaqsın, bilirəm. Sözsüz. Hə, bilirəm. Bizim gözəl aktrisamız Musiqili Komediya Teatrının Akademik Teatrı. Bəli, Akademik Musiqili Teatrı. Bəli, Akademik. Artıq Akademikdir o. Bəli, Musiqili Teatrının gözəl aktrisası. Seriallarda dəfələrlə görmüşsünüz, filmlərdə görmüşsünüz. Və o cürosunu Oscar alanda görək, ilahi. Gürtaç əlilini dəvət edirəm. Öz ifası ilə gəlir Gürtaç. Bravo, gözəl ifa. Gürtaç, buyur. Oldu yarım çıxdıq. Gəl, Gürtaç, hoş gəlmişsən, buyur. Həqiqətən də Azərbaycanımızın səsi həmişə dünyada yüksəklərdən gəlsin. Azərbaycan çiçəkləndicə çiçəklənir və bundan da daha o... Necə deyərlər, dünyanın hər bir yerində artıq Azərbaycan sözü deyəndə haradır demirlər. Azərbaycanın bütün dünya tanıyır və bundan sonra istəyir incə sənətimizlə, istəyir idmanımızlə, hər bir sahəmizlə Azərbaycan ən öndə gedən birinci yerdə olan bir ölkə olacaq. Maşallah. Gürtaç, xoş gəldin. Qoy bir dənə açıqlama verim, əlindən niyə tutmaq məsələsi deyirəm. Aha, buyur. Biz bir çəkilişdə idi, Müşfiq Şahverdinin bir layihəsi var idi, 5 ulduz idi deyəsən. Orada bir söhbət eləyəndə sən demə, Gültaz, mən bitirdiyim məktəbi bitirib. Bəli, birinci sinifdə mən oxuyanda. Gəncədə 18 Salih Dəmiryol məktəbi var və mən 11-i bitirəndə əlindən tutub məktəbə apardığım birinci sinif şah Gültaz idi. Bəli, bəli. Təsadüfə bax. O, haradan bildiniz? İllər sonra təsadüfən biz elə danışanda, mən bilirdim ki, Ramil Gəncəlidir, amma heç vaxt biz bir yerdə işləməmişdik də. Yer gəlmişkən, Ramin də mənim sevimli rejissorlarım sırasında da İlhamla bərabər biləsiniz. Söhbət əsnasında dedim ki, bəs mən də Gəncədənəm, bildirmək istədim ki, yeri bazıqdır, yeri bazıq eləmək istədim. Xeyri yoxdur, xeyri yoxdur, Ramin. Mən setdə hamıya eyni münasibətlər, mənim o fəndim yəni baş tutmadı. Dedim ki, bəs belə, dedi, arasından sonra dedim, filan yerdə, hansı məktəbdə oxumusam, dedim ki, bəs filan məktəb, neçənci ildir, mən ili deyəndə belə, mən də o ildə məktəbi qutarmışam da. Birdən belə yadımıza saldıq, belə keçmişi, başladıq son zəng xatirələrini filan bölüşməyə. Bir də baxdım ki, indi onda belə deyil, əlbəttə ki, indi saç-saq qalaları. Ya, belə olub, 11-də də belə olub. Qoca almayıb, o xarizmatikdir. Amma ki, bir də bir şey deyim ki, sənə çox heyif də, birinci sinifdə necə bəxtin götürməyib sənə? Niyə? Həyatdır da insan. Elə birinci sinifdə bəxtim gətirib ki, əlimi belə gözəl rejissor tutub, bugün də maşallah ikimiz də layiq olduğumuz yerlərdəyik. Maşallah, gördüm. Mən, Gültaç, sən məsləh Bax, belə deyim də, mövzumuz var ki, evdə hansı, belə deyək, nətər əşyanın yerində olmaq istəyirdi, nə? Məcid müəllim, əgər ev əşyası olsaydınız, hansı ev əşyası olardınız? Bir tamaşasımız yazmış, çörək qabı olardım, bərəkətdə olsun deyə. Gözəl fikirdəsiniz də bu, amma evdə... Sən nə olardın? O, əslində, çox gözəl fikirdir, çörək qabı olardım. Mən... Bir olardım elektrikli süpürgə, bir də olardım paltaryuyan maşın. Ömür boyu işləyir də, yəni ömür boyu qaçıram, işləyir. Amma yox, indiki paltaryuyan maşınlar kirdən sonra dağ-dağ-dağ. Yox, gör bir tamaşaçımız nə yazır. Gör bir tamaşaçımız, deyir ki, mən ev telefonu olardım, bənzədərdim. Çünki bu dəqiqə hal-hazırda ev telefonuna ayda bir dəfə zəng gəlir, bir dəfə danışardım. Doğrudan da elə deyək. Ev telefonuna zəng gəlmir axı da, ancaq... Olardım, mən elə biləm deyəsən ki, nəyə bənzədirsən. Olardım. Məsəl ki, mən hal-hazırdakı durumu, yəni elektrikli süpürgəyə, bir də ki... İşlə məyvə görə yəni. Yəni, bütün günü mən, yəni ancaq təmizlik, ora qaç, bura qaç... Təmizlikdən əlavə, mən həmişə Gültazı görəndə bir şey fikirləşirəm ki, bu adam bu qədər şeyini də çatdırır. İndi bir dənə ən maraqlı şey deyim sənə, bundan maraqlı heç nə yoxdur da. Yoxdur, yoxdur. Reklamlar gəlir, reklamlar gəlir, söhbətimizi davam edəyək. Gəlmir axı. Gəlir, gəlir. Thank you.
ki saxladın ha, oğulsan. Ya Allah, öyrə, biraz da... Sən hiss elədin ki, İstanbuldan razilənəzi keçdi. Əz tamaşaçılar, qeyd edeyim ki, mövzumuz belədir. Özünüzü evdə hansı əşyaya bənzədərsiniz? Mən istəyirəm tamaşaçılar yazıqlarını. Biri yazır ki, mən özümü evdə apteçkiyə bənzədirəm. Çünki yüzüz kimi hamın köməyinə çatıram. Var, hər evdə bir dəyil alalım. Bir tamaşaçımız yazıb ki, mən özümü saat kimi görürəm evdə. Saat? Saat kimi. Çünki saat kimi işləyirəm düz. Qaşay, qaşay. Və bir tamaşaçımız yazıb ki, salam edirəm sizlərin, mən özümü qaz plitəsinə bənzədirəm. Gözəl. Baba, baba, qaz plitəsinə bənzədir. Yox, onun üstünə hansı üç qoyublar. Ona görə. Bir tamaşaçımız da yazıb saata bənzədirəm özümü. Çünki deyir, başım işləyir. Aha, çox yaxşı. Amma ki, bir daha bir şey var ki, saatın bataryası qutardı, heç nədə. Dəyişmək mümkündür də, hansı deviz ki? Gültaç, işləyib qoymaq olur da. Repertuarda nə var teatrda? Nə gözəl sualdır. Əli Qismət müəllimi salamlayırıq. Mən də salamlayıram. Bizim gözəl insan, gözəl bədii rəhbərimiz. Bəli, dəyərlimiz, mən də salamlayıram. Bu 6-cı gün nə var, bax bu şənbə günü. Bu 6-cı gün elə yeri gəlmişkən mənim rol aldığım Amerikalı Kürəkən tamaşası baş rolda xalq artistimiz, üstadım İlham Namik Kamal. Sən də qızını oynayırsan, Tunzalə xanımın qızını oynayıram. Bəli, İlham müəllimin sevgilisinin qızını oynayıram. Baxmış ama. Hə, baxmışam, super tamaşadır. Mən orada Əkbərə də balet edirəm. Bəli, Əkbər çox gözəl. Orada bir də bilsən kimi mən balet edirəm. Sən orada söhbət eləyəndə fonda kalyaskada bir dənə qız keçir, sarı baxdı. Sənin məhəbbətin, Nigar Qarayeva. Nigar Qarayeva, bəli, bəli, salamlayıram. Bəli, salamlayırıq Fatma xanım, xalq artistimiz. Və sən bu yaxınlarda Məcidlə... Bəli. Niyə romantikləşdiniz? Niyə romantikləşdiniz? Bəli, mən Məcid mənə zəng eləyəndə qoy icazə versəz, tez qısa başlayayım o haqda. Mən istirahətdəydim, belə Qara Dənizin sahilində belə dincəlirdik. Bir də gördüm, Məcid zəng vurur belə. Mən də orada bilirsiniz, internet biraz problemli olur. Ay Allah, açım, açmayayım, danışmayayım. Bu Məcid görürsən, mən niyə belə zəng eləyir israrla. Bir də gördüm, mesaj yazıb ki, imkan olan kimi təcili mənə zəng eləyir. Sıroşunun kartım 10 manatdır. Hə, tez orada da bilirsiniz, hər yer sahildir, yol keçdim. Dənizin qranını evə girdim, zəng elədim ki, Məcid nə olub, nə məsələdir? Dedi, bəs belə-belə bir məsələ var, proyekt var. Xozu Dayı adlı film çəkirik. İstəyirəm ki, orada sən də rol alasan. Məcidlə də biz əvvəl də bir neçə proyektdə işləmişik. O bilir ki, mən kaprizli yox, yəni müəyyən şərtlər olan aktrisayam. Bəli, sizlə də işləmişəm, bilirsiniz də, mən necə aktrisayam. Dedim, hər halda Məcid, yəqin bunları nəzərə almışsan. Dedi, əlbəttə canım mənim, hələ-hələ mən sənə zəng vurmuşamsa. Bu sənə qısa formanda danışmanın hələ gəlib hozaya çatmamış. Hə, dedi, bu suallar verməyin artıqdır. Sənə tələbkarım, o nə deyən, setdə düyü olmasın, qresqə olsun, bana belə şeylərdir. Yox, mən bilmək istəyirəm ki, setdə hərə öz işi ilə məşğuldur, yoxsa yox. Təbii ki. Hamın öz işi olmalıdır. O Qara Dəniz istirahəti mənim burnuna gəldi istidə, amma 13 günlük, 8 günlük mənim çəkilişim var idi, ən az bir həftə 8 gün. Mən bir dənə də olsun, bəlkəm də məndən sonra olub, yaxud da necəsə, mən nə qalma qal, nə söz söhbət. Abi, sən nələr olub orada? Heç nə görmədim. Məcid, Məcid, yəni, mən özüm isti olanda o qədər gərgin oluram ki, o qədər ailə üzvərimə qarşı belə agresiv ola bilirəm də. Məcid balansı, Məcid İlhamı burdan öpürəm, salamlayıram. Aysən, filmin rejissoru, ikinci rejissoru. O qədər aktorların balansını, xarakterlərini düzgün realizə edirlər, düzgün qruplaşdırırlar ki. Misal üçün, bilirlər ki, mən də Naz-Naz xamam. Mən artıq həyətə girəndə çəkilmə. Orada texniki heyətdən uşaqlar var. Bir də gördüm, siz saxlayın maşını, biz düzəldər, bilirlər paltadan. Gültaç götürərik, biz apararıq, bilirlər. Axı, Gültacın indi antenalı. Set normaldır, həl olmaz. Ona görə də uğur qazanır. Ona görə də mən misal üçün, nə yalan deyim, komersiya filmlərinə çox da çəkilmirəm. Yalan deyim, biz onsa burada heç vaxt yalan danışmırıq. Çox da çəkilmirəm, səbəb demirəm ki, bəyənmirəm. Düzü, bəyənmədiklərim də var. Qanararda biz heç vaxt razılaşmırıq. Bu səfər mənə həm qanararda razı saldı, sağ olsun Məcid. Həm də ki, mən filmə baxandan sonra dedim ki, nə yaxşı mən gözəl bir proyektdə, sənət həyatımda mən düşünürəm ki, çox uğurlu bir mərhələ idi o film. Hal-hazırda da ən çox baxılan film. Bəli, orada Zemfira xanım Əbdülsəmədovanın o master oyunu, Gülcahan xanım Salamovanın o oyunu. Mən özüm filmə baxanda gerçəkdən, yəni bunu mən valla heç nəyə xatır demirəm. Ay Ramin, yəqin baxdın özün. Düşünürəm ki, Azərbaycan komersiya film sektorunda
ən uğurlu filmlərdəndir Hozu. Məzdiba genəl, ona bax. Yox, mən Hozu dayədən danışıram, mən olanı deyirəm. Çünki bu film, mən elə orada film vaxtı müşahidə elədim ki, anası ilə danışmayan oğlanların çoxdur, durdu zəng elədim amasını o filmə bax. Amma bir dənə bir şey deyim ki, sən nə vaxtsa fəxrər izləsən ki, həqiqətən Məcidin oğlu ilə bir səhnədə oynamış. Ay, Allah, Allah saxlasın, onlara qurban olaram. Mən onlardan digər serialda da oynamışam, o birisi, o böyük oğlu da, o birisi serialda oğlumu oynayırdı. Allah saxlasın, hamımızın balalarını. Amin, amin. Maşallah. Gülqaç, mən də istəyirəm bir dənə öz fikrimi deyim. Ata danışmadan huzurdur. Yox, mən nəyə demək istəyirəm də? Tuadı verin. Huzu Dayə filmində bütün əməyi olan insana, hər birinə təşəkkür edirəm. Nəhayət ki, içimdə olan o bir film var idi, hansı ki, qoy belə bir film çəkək, onu biz çəkə bildik. Alındıram. Orada Gültacın da böyük əziyyəti, zəhməti var. Digər aktör, aktrisalarında Tərlan Nuryaşar, Samir Ələsərov, Aqil Əmquliyev. Adam qorxuyor, onudur kimsə deməsə, onu mənə nəyə? Hə, kimsə indi yaddan çıxdırsa, üzr hesab eləsin və kinoteatrlarda bu dəqiqə var, Masallıda da var, Gəncədə də var, Sumqayıtda da var, Bakıda bütün kinoteatrlarda Hozu Dayə filmi var. Gedib, baxıb, doyunca gülə bilərsiniz. Hələ bu vaxta qədər bir dənə narazı adam yoxdur filmdən. Hər kəsə təşəkkür edir. Olmasın da. Gültac, baba yoxla bir dənə bir şey dedim ki, mənə həqiqətən çox maraqlıdır ki, həmişə Gültacın paylaşımlarını filan İnstagramda görürəm də. Həmişə fikirləşirəm ki, bu adam bunları necə çatdırır? Bax, teatr, serial, canım sən üçün, xınalar, haçan baxırsan xınada da bu adam. Maşallah, maşallah, maşallah. Özlə, o qədər biz gündəli veriliş aparıq, əlimizə belə paltar tapa bilirik. Hər gün başqa paltarlarda deyək. Sağ olsun, dostlar. Mən bunu dördüncü qrup cindirəm. Çox sağ olsun, mənə dəyər verən dostlarım, moda evləri, peşəkar modelyerlər var ki, buradan öpürəm onları, salamlayıram. Yeri gəlmişkin, icazə versə, sabah birinin adı gündə onu təbrik edəyəm. Elə, elə. Mehriban xanım, mənim hər gün gözəl stilistim, məni saçlarımı gözəl-gözəl düzəldir. Onun ad günüdür, onu buradan təbrik edirəm. Həmişə belə gözəl qalsın. Bir xanım, inanın ki, biz əslində... Verirəm götürmürlər. Yox, biz reklam qarşılığında əslində işləyirik. Barter. Amma mən istəyərdim ki, siz canlı zəng eləyəsiniz ki, Mehriban mənim haqqımda nə deyəcək? Mən indi buradan deməyim, verirəm. Mütləq, qoy verir, qalan kimi nəxadə zəngələr, elə şeylər, qoymalı imkan verməz. Amma mən istəyirəm, ona görə çatdırıram. Bir şey ki, istəyirsənsə, çatdırmıram, bacarmıram, ailə ilə alınmır, alınmadı deyə bir şey yoxdur. Bax, bu xınalardan da aşıq da, Gültac. Bizim vaxtımız var. Var. Aha, sən maşallah görürük ki, bayaq dediyim kimi, bütün məclislərdə varsan və çox maraqlı haqqışdalarım var orada. Bax, sənə bir dənə, indi aktrisamızsan, belə bir ideyam var ki, bax, təsəvvür elə, gedmişsən bir dənə məclisə, amma həmin məclis türk vətəndaşlarının məclisidir və onlar orada haq işdə istəyirlər. Bizdə haq işdə də olar. Haq işdə yapıyor musunuz? Siz türk dilində biliyor musunuz? Haq işdə yapa bilir miyiz şu anda? Mən bir çox türk bəy tərəf ədətən türk olur, xınalarını idarə eləmişəm. İlk öncə mən onları salamlayanda bir millət, iki dəvlət şehrini deyib onları heyrətə gətirirəm, alqışlayıram. Sonra Çırpırdın Qaradəniz manısından kiçik bir hissə ifa eləyirəm. Pas versən. Bəli, onlar artıq bilirlər ki, məclis idarə eləyən kimdir. Bu əldə var. Haqqışda yerində də, yarı türk, yarı Azərbaycan onlara deyirəm ki, haqqışda sözünün mənası tamamdır, olsun deməkdir, təsdiq mənasında. Axırca o mənasını tapdırsın, əvvəldən soğuk. Hələ ilk dəfə türk məclisi aparanda, yəni türk dilində də, yəni tamamdır, oldu mənasında. Hələ ilk dəfə türk xınasını aparanda demək istəyirdim ki, çörəyi bəyin gəlinin başının üstündə annələrimiz iki yerə böləcək. Dedim ki, iki yerə yırtıyoruz çörəyi, ekmeyi. Belə demişdim, özüm-özümə sonra o qədər güldüm ki, Gültac, iki-iki, orada yürü kəsmək yırtmaqdır da, iki yerə yırtıyoruz, belə olur, amma... Bax, indi təsəvvür edək, zəhmət olmasa, gəl bura, mikrofonu lazım idi, saat deyək, gəl bura. Mənə haqqışda dedizdirmə, çox xayiş edirəm, ondan sonra gözəl bir mahnı oxuyum. Tapşırıqımız var, tapşırıqımız var, sən bizim verilişdə qonaqsan, Gültac, biz sənin verilişində qonaq görürük, tapşırıqlarımız var. Əlbəttə ki, keç ortaya Maraqlı, xoşuna gələyək. Maraqlı bir burada haqqışda edəcək, mən də qoşulacam sənə, mən də haqqışda deyəcəm sənə, amma türk dilində deyəcək.
Qəşəy. Mən söz vermirəm sənə o türkçünün daqışdı deyə bilərəm yoxsa. Niyə ki? Deməmişəm axı bu vaxta kimi ekspromt. Misal üçün bizim öz haqqışdalarımızı türk dilinə fıradıb deyə bilərəm. Sən denən görün, bir master göstər görün. Məsəl üçün bir dənə qoşulacaqsan mənə? Hə. Yaxşı. Gəl. Bir dənə ritm verin oradan. Getdi. Birinci mən başlayacağam haqqışda. Yazmışam e. Olmaz ki. Haqqışda. Getdi. Bəli, mən tamam getdi. Tamamdır. Damadımız yiğitti. Çokları vakti gitti. Haqqışda. Gelin ihtiyatlı ol. Haqqışda. Altınlar kreditti. Haqqışda. Haqqışda. Buyur. Bir daha sen de bir daha ben diyeyim. Azerbaycan da denen. Sen yazıp gelmişsin ben diyeceğim. Azerbaycan da denen. Bizim haqqışdaların biri. Bizim haqqışdaların bırak üstünden. Ay bala, mən belə fırlada bilmərəm, beynim error verir. Fırlarsın Azərbaycan da denə, bildiyin haqqışda. Bilmirəm, haqqışda. Əzizinə mərd ola. Haqqışda. Oğul gərək mərd ola. Haqqışda. Kaş ki bütün oğlanlar. Haqqışda. Rahmin kimi mərd ola. Haqqışda. Özə bunu türklə desək, Məcid kimi mərd ola. Haqqışda. Mən deyəcəm. Uyğun gəlmir, ey türkçə. Gecə yıldız aylıdır. Haqqışda. Tamamdır. O taylı, bu taylı. Tamamdır. Gənil Fenerbahçeli. Tamamdır. Bey Galatasaraylıdır. Tamamdır. Aylolu yardımeleri Mercan. Aylolu yardımeleri Mercan. Alça gül açtı neneli, dilim dolaştı neneli. Bu evin geçey kızı koşuldu karşı neneli, koşuldu karşı neneli. Ressam onun yüzün çek. Haqqışda. Baksa gözleri diyecek. Tamamdır. Geline yemek vermeyin. Haqqışda. Beyin beynini yiyecek. Bandı bu kız, bize dermandı bu kız. Divane edir, bizi çok tatlı bu kız. Can sanay kız, bize derman sanay kız. Divane edir, bizi çok tatlı bu kız. Damat yaman gülürsün. Haqqışda. Sen onu iyi bilirsin. Haqqışda. Gelinin esir yüzünü. Haqqışda. İki üç aya görürsün. Haqqışda. Bu kız, o kız, bu kız ne geçeydi. Ay Allah, sanki bir meleydi. Maşallah, kızlar ne geçeydi. Ay Allah, sanki bir meleydi. Maşallah. Şeyimizdə var. Mən Türk xınaları olanda bundan sonra ölürəm. Geliyorum mütləq. Ben ya. Ben zaten seni alacağım onu. Yanıma. Al beni ya. Tamam. Tete hayten söylerim. Tam adalar deyirik ki, mən apardığım toyda əsasən bəy gəlinin, gələnin oğul evladı olur. Hı-hı. Sən də o sözü deysən yoxsa mən apardığım xınalarda mütləq oğul gəlir. Yox. Fərqi var, oğul olsun, qız olsun, əl ayağı düz olsun. Oğul ya qız fərq eləməz, hər biri can meyvəsidir. Atalarımızın, analarımızın bu dünyaya yenidən gəlməsi. Tamam, eləymiş, hey sən demə. Oğul pirdir, oğul pirdir, qız da sirdir. Oğul ürək, qızlar dirəkdir. Oğul bu dünyanın məhəbbətidir, qızlar da Allahın əmanətidir. Əzinəm olmasın, göy ulduzsuz olmasın. Oğulun öz yeri var, evlərimiz qızsız olmasın. Ya amin, amin. Bəy gələni alıbdı, xəyallara dalıbdı. Bayaqdan söhbət edirik, oyunlarımız qalıbdı. Ona görə biz keçməliyik ki, biraz da daha maraqlı bir oyunlar olsun. Kürtaz, sən bax, həm musiqili teatrın aktrisasısan, həm məclisdən musiqi bazanda var. Bizdə belə bir oyun var. Deməli, bax monitora. Həm də oyunlar kraliçəsiyəm, mən nə qədər oyun oynayıram, bütün proqramlarda oyun oynayıram. Gördüm hələ, bir də bizim proqramda oynamadın, bir öyrə miks elədik sənə. Sorğu sual da nədir? Bax, mahnılarda, Azərbaycan, Türk, qarışıq mahnılarda. Saitləri çıxartmışıq mahnılarda, ancaq samitlər qalıb. Hmm. O samitlərlə tapmalısan ki, buradakı hansı mahnıdır. Hmm. Yaxşı? Yaxşı. Dur, vur məni, nə olur? Yaxşı. Gəlsin. Ala. Qışıdı mı, qışıdı mı? Mındını, sınını mı? Qışımışıdı mı?
Kişidi bu, kişidi bu. Mürpe değil, kişidi bu. Atasının kişmişidi bu. Neresinin kişmişi değil, yerini götürmüşem. Davet ediyor, bir müşahede ediyor. Aha, gözel taptı. Nöbetim. Bıkılı bılısıyım, bıkılı bılısıyım. Gözel. Bakılı bılısıyım, bakılı bılısıyım. Gözel. Nöbeti gelsin. Zını zını bını, nıfısı ılımını, bılırırdı ızdırımının. Sensiz ben nefes alamam, buralarda hiç duramam. Tek başına yalnız kalamam. Senin kokunu özledim. Ha? Sensiz nefes alabilmem. Yok. O mahnı bizim dilde de var. Nece mi? Bilmişsin onu. Ne olaydı sevgilim? Okumuşam o mahnı. Bəli. Bəli, okuyarsan. Ne okumursan ki? Yaxşı. Gelsin nöbeti. Mınıdını zıbırın atının. Vay bak o. Oxuyu kurtarmamış tapırı. Yaşak, yaşak. O beni aktarır, beni gözleyir. Nöbetim. Dımı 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 dımı. Tak. Bak buyur. Dem. Dem dem olmuşam neydim? Topluyor dem. Bak rekor. Hansı yeridi bu? Dem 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 olmuşam. Hansı yeridi bu? Neşe hansı yeridi? O mahnanın hansı yeridi? Bak dem dem. Dımı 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 dımı. Dem deme dem deme. Ay şahım. Nöbeti mır tıpı kıtırı rımı rımı. Buyur. Ala. Dice. Ha. Bir dakika bir dedi. Mırı tıpı kısırı rımı rımı. Tap indi. Oha. Diyorsan bu tür mahnı oldu. Kirleş. Türk mahnıdır. Yok. Bizim mahnıdır. Bizim mahnıdır. İpucu ver de ne olar. İpanı getirin. Yaxı da. Mır tıpı. Mır ne olabilir? Mır. Mero. Yok. Nömrə alınan yer. Aha. Yaxşı. Bu mürdür. Əvvəlini özün tap. Nə? Mür. Mür. Mın arasında bir de üv var. Evveli. Ömür. Aa. Ömür. Ben mürdaşıra gelip çıkmıştım. Biri... Ömür keçir aramanı. Yok yok yok. Odu ama başka yeridir. Nəqarəti. Ömür ötüp keçir aramanı. Hiç bilmirsem belki. Yok anlarım. Yalnız seni seni. Soruşaram. Senden yaram. Ama bu mənim köməliyəm. Sırt adımı yürü, dıydısını bılı bılı bılır. Ha? Mən bildim. Sırt adımı yürü, dıydısını bıl bılı bılırı. Sırt adımı yürü, dıydısını bılı bılı bılırı. Sırt adımı yürü duydusunu bılı bılıları. Onu cücene cücene demek lazım, onu bildi. Yaxşı, u. Su. Su getirdim sana, su verdim. Ah. Su gelip de... Gelmir axı bu. Nedir bu? Aa. Attım. Su attım, yara değdi. Su yara değdi. Aziz tamaşaçılar, çıxırıq reklamlara. Mahnıdan sonra dəqiq çıxmalı idi. Reklamlardan reklamlardan qayıtdıq. Qayıtdıq, qayıtdıq. Bəli, bugünkü qonağımız gördüyünüz kimi Gültac Əlilidir. Yorğun və mövzumuz ise, mövzumuz isə evdə hansı əşyaya özünüzü bənzədərdiniz? Burada bak Gültac tamaşaçılar həddindən artıq çox yazıblar. Bunlar hamısı bayaq açdıqlarımdır. Bunlar hələ oxunmadıqlarımdır. Bir tamaşaçımız yəni şəxsən
oxlov olmaq istəyərdim. Yəqin uşaqlar döymək. Deyirsən, nə qədər adam belində sınardın sən. Yəni, bir küncdə sakitcə durub baxardım. Məni götürüb, oxlov da düz deyil, arada nə xəncələ lazım olur, daire nəyə lazım olur. Niyə, adam döyməyə, qulub sındırmağa. İndi yox da bizim vaxtımızda idi. Mikrofona, sizin vaxtınız nə? İndi yox, bizim vaxtımızda idi o. Onu bildik, sizin vaxtınız deyəndə. Elə biz 11-də oxuyanda, mən də 1-də oxuyandım. Sən uşaqları nə ilə döysən? Sən əli ilə birisi paparan adam olur. Olmaz döymək uşaqları, ümumiyyətlə, deyin biləsən. O bizi idi. Bizi döyürdə, oxlov, bura gəl. Mən kravatın altına girəndə çarpayının üzr istəyirəm. Anam məni çıxartmaq üçün oxlovu bax. Belə-belə salırdı ki, orama-burama batsın. Özə heca-yla, heca-yla. Hara gedirsən, gəl bura. Biz çox analarımız var ki, elə bilyard oynamağa öyrəndir. Amma de ki, bundan sonra bizim analarımıza qarşı münasibətimizə zərrə qədər nəsə bir dəyişik. Əksinə daha çox istəyirik. İndiki uşaqlara bir dənə adi, balaca bir, nə bilim, xətər yetirsə, sosial proqramlara çıxarlar ki, anamdan intilə edir. Ümumiyyətlə olmaz axı. Uşağı o şeylə, məncə, düz deyək, bizim dövrümüzdə başqaydı. Amma uşağı ümumiyyətlə zor tətbiq eləmək filan belə şeylər olmaz. Və bizim dövrdə də uşaqlar elədi ki, misal, əvvəllər bizi küçələrdən, məhəllədən yığışdıramırdılar. Onun üçün haqq edirdilər bizə. Çünki deyirdi, gəl, gəlmürdün. Abala, gəl, gəlmürdü, bura gəl. Bu olurdu, sən, işilmirsən, yavaş-yavaş qalxırdı. İndi o döyülək, uşağı deyirsən, uzağa ki, bax, bizdən çıx. Mən açar itirməyin üstündə döyülmüşəm, nə yalan deyim, açar itirən idim. Axırda anam belə sep kimi düzəltmişdi, boyunbağı kimi, buradan asırdım. Bir dəfə açar itirdim, anam dedi, açarı tapmamış, evə gəlməyəcəksiniz. Səhər ondan bizi çıxartdı, axşam 7 idi, qonşu gəldi biz evinə apardı ki, gəlin yemək yiyin, yaxsıqsız. Açarı tapmamışdıq. Mənim anam məktəbdə direktor müavinidir. Gözəl ana. Həqiqət müəllimə, riyaziyyat müəlliməsidir. Bu qadın elə bilir ki, biz də onun şagirdləriyik. Sizə kasinus kimi baxırıq. O qədər zəhmli qadın. Bir tamaşaçımız yazıb ki, mən evdə karniz olaram. Ancaq pərdə asılırdı. Gəndə ona pərdə asılırdı. Mən sənə deyim, yaxşı temada gələn dəfə mövzu qoymaq olar ki, anaların sizin nəsə döyüb. Ya, efirdə biraz olmaz məncə elə şeylər. Olmaz ki, yaxşı söhbət. Anan döyməyə döyməsə. Çox səhvdən döyürdü. Bir tamaşaçımız yazıb ki, mən özümü maşının əyləcinə, tormuzuna bənzədirəm. Çünki hələ də zamanın rulunu tuta bilməmişəm. Və həmən tamaşaçı yazıb ki, hozuya baxdım və çox xoşuma gəldi və mən sizin filmləri müqayisə edərdim. Amma əsas odur ki, xoşuna gəlib təşəkkürümüzü bildirdik 36-17-yə. Gürtat! İndi sənin 10 dənə sual vermək haqqın var. Bax, kağızda bir müğənnə adı var, bir meyvə adı var. Birinci həmin müğənnini tapacaq. Mən sənə ancaq hə və yox cavabları verə bilərəm. Mənə 10 dənə sual verməlisən və 10 dənə sualla tapmalısan ki, buradakı müğənni kimdir? Sən sual verəcəksən. Məsəl üçün, sual verəsən, kişidir yoxsa qadın? Kişidir, o ya hə ya da yox deyəcək. 10 dənə sual verəm. Kişidir yoxsa qadın demə, ha. Çünki cavab vermir, tormuz gedir. Sən soruşsan, kişi deyir, mən deyirəm, yox. Deyirsən, qadındır, o artıq mən deyirəm. İkinci sualdır, vermə onu. Yəni, daha bildin ki, qadın. Mən də yox. Vəziyyətdən asılı. Buyur, buyur. Onu da verim de, kişi deyim. Bəli. Saçı var. Hə. Deməli, ardasa. Müasir istirada müğənnisidir. Üç. Yox. Amma dövründə müasir olub da, hə. Deməli, yaşlı mələdəndir. Kostüm şalvar geyini. Repertuarında daha çox lirik mahnılarda yoxsa... Amma ona həni yox, rəzətliyim. Lirik mahnılarda mı? Dımı. Lirik mahnılarda mı? Yox. Dört. Baxım, görüm kimdə. Estrad mı çıxar? Bir de estrad mahnılarda. Deməli, 4 sual verir. Buyur. Növbətisi. Köktü. Baxı kümə görə də, yox. Yox deyəm məndə. 5. Götürdü 50-dən yuxarı. Toya neçəyə gedir? Hə, bəlkə 60-dan yuxarı götür. 60-dan yuxarı. Sizin proqramda qonaq olub? Yox. 6-4-ü qalır. Aha, 4 dənə cəhəmi sualın qalır. Olmayıb. Olmayıb. Bığı var. Bığı var. Yox. Üçü qaldı. Nə qədər maaş alır? Toy neçəyə gedir? Saçı uzundur. Saçı uzundur. Bəli, ikisi qaldı. Sıqtardı, yekunlaşdı, aydındır. Tapmalısan, tapmalısan. Görək. Aydındır. Görək. Aydındır. Bayaq haqqışlayam. Niyəməti Musayev. Bəli, bəli, bəli. Doğru.
doğrudur. Məcid onu deməsəydi, amma gedmişdi. Sən hələ masajını qurumuşsun. Gərək bir musiqi sizlər dəvət eləyərdi. Bir dünya sənin, dünya mənim manzıyı paylayarım. Dünya sənin, dünya mənim, dünya heç kimim. İndi qaldı nə? Meyvə. İndi o meyvənin adını tapmalısan ondan sualla. Artıq oyun sənə məlumdur. Buyur. Yayda bitir. Və ən əsas o nədir? Yox. Mən heç oxuya bilmədim oyu. Mən bildim. Yayda bitmişsə mən bildim. Nə? Qırmızı irəkdir. Yox. Bizim meyvələrdən. Ekzotik meyvədir. Bəli. Aha, bəli. Marakuya. Marakuya nədir? Sən Allah. Bu qədər ekzotikdən sən çıxdın. Marakuya. Bax, bizdə 3-4 dənə ekzotik meyvə var da. Marakuya. Tamam, tamam. Suallarımı verirəm. Həcmi böyükdür. Yox. Hə. Almadan, armuddan böyükdür. Mango. Yox. Mango boləcədir. 5-5-i qaldı. Mango elə də böyükdür, öyle axı. Armud boydadır. Mən bilmirəm nədir. Adı şirindir. Ki, atlarını bilir, yemeyir. Adı şirindir. Şirindir. Yox. Mən kəranda bitir. Yox. Yox. Qoy, mən verim də sualı. Duyam, meyvə istədim. 5 dənə sual vermişəm. Aha, 5-i qalıb. Deməli, ekzotik meyvə desin, onda... Ay, bəlum, 2-3 dənəsini tanıyırıq da biz. Tam ekzotika gedməyəsən, bildiyin o tüklü meyvələr zatlar olur. Yox, 6. Ekzotikına bax. 3 dənəsi var, onlardan. 3 dənəsi yan-yana olur həmişə. Ananız. Dələ-dələ, ananas, dələ-dələ. Başında tacı da var. Ekzotik bildiyimiz nədir ki? Ananasdır, banandı, kivi. Bu ekzotik bizə hara getdi? O, nə bilim, şeydə Afrikada zatlar olan meyvələr var. Mango, marakuya. Marakuya da, marakuya yeməmişsə, balıcı olur belə. İçi də əncir fasonu olur. Elə şey görməmişsə. Toxumları içində. Heç olmasa, bəlkə suyunu içmirsən, belə bir şey. Görməmişsə. Və keçirik Məcidin sevdiyi oyuna. Deməli, bildiyimiz smaliklər var. O smaliklərdən bir mahnını düzəltmişik. Onların məntiqinə tapmalısan ki, o mahnı hansı mahnıdır? Deyir, dur, dur. Bu, elə də öyle, o limini görən kimi tapasan. Gəlsin. Gəlsin birinci mahnımız. Buyur. Yox, o gözlər. Bu tək yox kimi getmir. Başqa şey də ola bilər. Xeyr. A, mən deyə bilərəm. Məsəl üçün, şey deyək, o gözlər kimi? Onu bir də göstər. Hə, yoxdur, hə. Bu nədir? Yox. Olmaz. Yox, başqa sonra. Xeyr. Başqa. Nikon Sluci. Fikir bildirməkdir bu. İstəmirəm. Aha. İstəmirəm görəm səni. Yox. İstəyirəm görəm səni. Orada görəm sənidir. Səni görəm. Bu görməməkdir. İstəmirəm. Bu nədir? İstəmirəm da sənə geri. Dönmək. Aha. Kim deyir ki, dərədərədəm. Aşsal, istəmirəm daha səni görmək. Kimsə nə dedi ki, geri dön, görüyorsunuz. Tapır, tapır, tapır. Növbəti. Nənə. Aha. Qartal, qartal. Nənən vaxtladı. Sual işarəsi. Çəkil oyalar. Nənən qartal vaxtlarına niyə oğlan gəlir? Qoca qartal nə gəsirsən, dağlar qoynunda, qoynunda, ay qoynunda, a qoynunda. Tim. Oxumaq istəsən, bura denən olur. Aha. Aha. Ailə, bal, bal. Aura. Bal, bal, bal. Bir dəqiqə deyək. O birisi mikrofonu danış, bunu oxu. Məncə də. Biz mehriban ailəyik. Belə, yox. Hələ də dörük. Ballardır o. Ailə, bal, bal, bal. Övladdan da şirindi, şirindi nəbə. Ay, sağın. Şirindən, şirin nəbə. Övladdan da şirindi, şirindən, şirin nəbə. Üçüncüsünü də tapdı, növbəti gəlsin. Gəl. Ay, övlad, ay, ay. O, övlad var orada. Övlad da öl bu. İki dənə qızdır. Bunlar nədir? Aya baxıram. Yo, yo. A, nə baxıram burada? Bax, baxıram, anı. Qızlar, ay qızlar. Aha. Bax, iki dənə qızdır. İki dənə qız nə olur? Rəfiqə. Başqa nə olur? Dostlar. Yox, başqa nə olur? Ən yaxın. Bici-bici qızıydı, əvəlim. Bacılar. Bacılar, ay, bacılar sizə qurban. Bacılar, bacılar, ay, bacılar. Bəli. Bacılar, ay, bacılar sizə qurban da ki, qurban. Yaxşıdır. Bacılar. Növbəti. Tapır o. Oğlan. Aha. Pütür. Qız fikirləşir. Bunu qədər eləmişik deyəsən.
Ona danış, buna oxu. Oğlan, kompüter, kız. Aha, buyur. Bu nədir? Oğlan. Mən. Yo, başqa cür. Bax, görsən. Mən. Aha. Deyir, mən. Görsən. Mən. Buna bak, bir dəmin ama. Mən. Bu nədir? Kompüterdə nə edirik? Oynayırıq. Başqa? Yazırıq. O oyunu oynamaq üçün birinci onu eləmək lazımdır. Yükləmək həmin lazım. Oyunu. Yükləmək üçün nə eləmək lazımdır o birinci? Diskini almaq lazım. Yandırmaq lazım. Kompüteri yandırırsan, həmin oyunu elə bir yükləmək üçün 11-ci nə eləmək lazımdır? Oyunu tapmaq lazımdır. Tapmaq üçün birinci nə eləmək lazımdır? İstəmək lazımdır. Yo, istəməkdən sonra adını bilməlisən. Axtarmaq, axtarmaq. Axtarmaq. Mən axtarmaq. Bu nədir? Ya. Fikirləşir, darıxır. Mən axtarıram, darıxıram. Nə bax axtar tapmaq. Mən. Mən axtarmaq, darıxmaq. Mən axtarmaq, darıxmaq. Tananayinay. Məni axtar darıxanda. Bəli. Qaşağı aldısa, operator kömək elədi mənə. Bəli, tapdı, bunu da tapdı. Buyur. İnək balası, ağ qar. Buyur. İnək balası. Nədir bu? İnək. Yaxşı, bundur mən, bu nədir, burdan nə çıxır? Süt. Bu nədir? Süt kimi ağ qarı. Bəli. Süt kimi ağ qarı. Çoxlu, çoxlu qarı. Növbətim. Mən səni dünyalar qədər baxdım, xeyr, baxdım, yenə xeyr. O döy səni. Mən. Aha. Sənə. Sənə. Yox. Sən. O. O dünya. O dünya. Yox, o yox. Bu dünya. O dünyaya gedmək, bu dünya. Bu dünya. Aha. Bu nədir? Vəkil. Ona qayıb. Tak vurur. Nəyi qoruyur? Qərar çıxardır. Qanun nədir? Şahdır. Mən bu dünyada ədalət görmədim ki, görmədim. Bəli. Bravo! Çox sevdiyim mahnıdır mənim. Əhsən, hamısını tapdım. Oldu, oldu. Və Gültaç, sənə təşəkkür edirik. Çox sağ olun. Bu günləri gözəl qonağımız, gözəl bir verilişimiz keçdi. Təşəkkür edirəm. Və əziz tamaşaçılarımız da bilirsiniz ki, həmişə olduğu kimi bizdən sonra xəbərləri izləyəcəksiniz və Gül kimi şovunu izləyəcəksiniz. Bu günləri də təəssüflər olsun ki, efirimiz heç bilmədiyin necə gəldi, necə getdi. Həqiqətən. İnşallah, yəqin ki, olsa il boyu yenə də səni çağıracaq. Çox təşəkkür edirəm. Elə vaxt ola bilər ki, qonaq çağıraraq gəlməz. Sənə xoş. Minnətdarım. Bugün dəqiq elə deyil. Yox, bu ilə dəyər. Amma ki, növbət dəfə olsa bilgilər ki. O efir qutarsın deyərik. Sən o qonaqlardan da. Kütah, sən təşəkkür edirik. Sağ ol, var o vaxtıvı ayırdın, gəldin. Bugün belə deyək, həm gözəl oyunlar keçdi, hamısını da tapdın. Halal olsun sənə. Minnətdarıq. İnşallah işlərində uğurlar arzuluyuruq sənə. Bir dənə qısa olaraq yeni nəyinsə var idi, səhv eləmirəmsə. Bəli, son işimiz, deməli, teatrımızda Qadınım tamaşası qurulur. Tezliklə premyerası olacaq son 10 gündə. Bütün tamaşaçıları dəvət edirəm. Mənim baş rol aldığım bir tamaşadır. İnşallah görüşəcək. Əlavə məlumatları Gültaç Əlilinin səhifəsindən, İnstagram səhifəsindən aşağıda görürsünüz, çünki yazmamışıq. Gültaç Əlilinin İnstagram səhifəsindən girib tapa bilərsiniz. Sağ olun, sabahları eyni vaxtda, eyni dəqiqə